Sualların təhlilinə 12-ci sualdan davam edirik. 12-ci sualda belə deyilir: Ədədin yüzlüyünü 3 vahid artırıb, onluğunu 8 vahid azaldılar. Ədəd necə dəyişdi? Bu sualı daha rahat bir üsulla, yəni özümüzdən bir ədəd götürüb, həmin ədəd üzərində onluq və ya yüzlüyü dəyişməklə aldığımız yeni ədədlə əvvəlki ədədi müqayisə edərək həll eləyə bilərik. Məsələn, mən götürürəm 592. Niyə 3 rəqəmli bir ədəd seçmişəm? Ona görə ki, ədəd seçəndə ən böyük mərtəbə vahidnə fikir verəcək. Burada ən böyük mərtəbə yüzlük var. Yəni məsələnin şərtində ona görə 3 rəqəmlə də götürsək kifayətdir. 592 ilkin nəticəm ədədimdə, yəni ilkindir üçün qiymətlidir. İndi ə, yüzlüyü 3 vahid artıraq. Burda deməli təhlikdə durub 2, onluqda durub 9, yüzlükdə durub 5. Yüzlüyü biz 3 vahid artırsaq 5-i 3 vahid artıranda 8 olur. Deməli 9 onluqdadır. Onluğu biz 8 vahid azaldırıq. 9-u 8 vahid azaldanda 9-dan 8 çıxsa 1 eləyər. 2 olduğu kimi qalır çünki tənlikdə heç bir dəyişiklik etmirik. Sadəcə olaraq deməli biz burada ilkin olaraq ədəd seçəndə neçə vahid artırıb, neçə vahid azaldacağıq ona fikir verməliyik. Məsələn mən burada tutaq ki 9-u kiçik bir ədəd götürsəydim Ə, məsələn 8 yox, 9 yox, məsələn 7 götürsəydim 7-dən 8 çıxıb azada bilməyəcildim, çətinlik çəkəcəydim. Ona görə də ən ə, rahatı, yəni ə, həmin o ə, artırıb azaldığımız ə, neçə vahid artırırıq, neçə vahid azaldırıq onlara fikir vermək ki, sonra belə bir problemlə qarşılaşmayaq. İndi ilkin nəticəm 592, sonrakı nəticəm 812-dir. Və biz 812-dən çıxacaq 592 çün, çünki görürük ki əvvəl 592 ilinci 810 çolib, yəni artıbdı. Variantlarda artar variant olacaq. Ancaq neçə vahid? Bunun üçün böyükdən kiçiyə çıxırıq. 2-dən 2 çıxırıq 0. 11-dən 9 çıxırıq 2. 8-dən 1 onluq verdik, 7-dən 5 çıxırıq 220. Deməli 220 vahid biz deməli artmış oldu deməli ədədimiz. Növbəti suala baxaq. 13. Katerin göldə sürəti 18 kilometr saatdır. Kater çay axını ilə 4 saatda 84 kilometr yol getmişdirsə, çayın axma sürəti neçə kilometr saatdır? Bizə burada deyir ki, 4 saatda 84 gedibdi. Deməli biz sürəti tapmaq üçün 84-ü bölərik 4-ə. 21 verəcək. 21 çay axını ilə sürətdir. Bilirik ki, çay axını ilə sürət isə Deməli, axan ilə sürət katerin öz sürəti ilə, katerin də göldə sürəti verilib. Göldəki sürət dedik ki, katerinə öz sürətdir. Ona görə 18 ilə, yəni katerin öz sürəti ilə çayın axma sürətinin cəminə bərabər. Deməli, çayın sürəti ilə katerin sürətini toplayanda 21 alırıq. Əgər 18-in üzərinə çayın sürətini gəldəndə 21 alırıqsa, onda çayın sürətini tapmaq üçün sadəcə 21-dən 18 çıxacağıq bizə 3 km/saat verəcək. Deməli, axın ilə istiqamətdə sürətdə katerin sürəti ilə çayın sürəti toplanılır, qayda olaraq bunu bilirik. Bir də ə, axın əksi olanda isə katerin sürətindən çayın sürətini çıxmalıyıq. Növbəti sualımız: Düzbucaqlının uzunluğu enindən 3 dəfə böyükdür. Dəfə böyük deyəndə ə, deməli biz ə, kvadratlar çəksək modellə həll eləyəcək. Ta ki ə, lap eni uzunluğu yazaq. Deməli yazırıq eni və uzunluğu düzbucaqlının uzunluğu enindən 3 dəfə böyükdür. Onda eninə 1 kvadrat, uzunluğuna 1 kvadrat 3 dəfə dəfə böyolanda vururuq. 1i 3ə vuranda 3 elə. Deməli 3 kvadrat uzunluğunda çəkməliyik. Perimetri 48-dir. Perimetr bilirik ki, tutaqça enimiz a olsun, uzunluğumuz da b ilə işarələyək. a * b-ni 2-yə vurduqda biz deməli 48 alırıq. Onda a + b, yəni 1n 1 uzunun cəmi 48/2, yəni 24-dür. Biz modeldə cəmdə n və uzunun cəmində 48 yox, deməli 24 yazmalıyıq. Onda 24 4 kvadratın cəmi isə 24-ü 4-ə bölsəm, deməli 6 alınacaq. 6 1 kvadratın qiyməti, bir sözdə n-in uzunluğudur. İndi e, deməli uzunluğu tapaq. Uzunluğu da deməli 3 dənə 6 var burada. 3 dənə 6 da 18 verir. Biz düzbucaqlının enini də bilirik, uzunluğunu da bilirik. Düzbucağın sahəsini tapmaq üçün isə eni uzunluğuna vururuq. Deməli S = 6 * 18. 6-nı 18-ə vuranda 108 deməli kvadrat santimetr olur cavabımız. Növbəti suala baxaq. Düzbucaqlının sahəsi 36125 kvadrat metrdir. Düzbucaqlının bir tərəfi 125 metr olarsa, onun perimetrin tapın. Düzbucaqlının biz ancaq və ancaq bir tərəfini bilirik. İndi bilmirik bu uzunluqdur yoxsa endir. <coughs> Tutaq ki, onu ancaq indi böləndə biləcəyik. Məsələn, biz 36-nı 125-ə sonra qeyd edərik şəkildə deməli e, belədir sahə en və uzunluğun hasilidir. En və uzunluqdan hər hansı biri 125-dirsə də, onda biz sahəni, yəni 36125-i 125-ə bölərək digər tərəfini tapa bilərik. İndi bölək. 361-in içərisində yerləşəcək deməli 2, 3, 3 dəfə çoxdur, 2 dəfə 250 1 1 1 111 elədi. E, 2-ni endirək. 8 dəfə yerləşər, deməli 125 min verir. 1 1 12 112 verir. 112-nin içərisində yerləşmir 1125 də. 9 dəfə olacaq. Deməli 1125 0 verir. Demək biz 289 aldıq. Onda əlbəttə ki 289 uzunluğumuz olur. Qeyd edək. Enimiz 125-dir. 125-i -də, də qeyd etdik. İndi perimetrin tapacağıq. Perimetri tapanda isə 289-un üzərinə 289, daha sonra 125, 125 və 125 əlavə edirik. Qısaca belə də yaza bilərik. 289-la 125-i toplayarıq və 2-yə vurarıq. Birinci toplayaq. 4 8210 verir. 1 yadda 1, 2 ilə 1 3 verir, 1 də yadda 4. Vururuq 2-yə 820 8, deməli metr alındı. Perimetrimiz oldu 828. Növbəti suala baxaq. A - 315 < 5056 bərabərsizliyini ödəyən A-nın ən böyük natural qiymətləri cəmini tapın. Natural qiymətinin rəqəmləri cəmini tapın. İndi burada ə, fikir verirsizsə, açılandı 315, ə, azalandı. Tutaq ki, kiçikdir işarəsi olmasa, bərabər olsa 5056 da fərqdir. Onda biz a-nı tapmaq üçün, azalandı tapmaq üçün, yəni yazırıq a, bərabərin əvəzinə kiçikdir işarəsi qoyacam. Çıxılanla fərqi toplamalıyam. Yəni 5056 ilə 3315-i toplayacam. Deməli a < toplayaq 1, 1 yadda. 6 1 yadda 7 verir. Deməli 3 5371. Deməli A 5371-dən kiçikdir. Bu hansı ədədlər? Deməli A bərabər olar nə? 5370 530 69, 530 ta ki 68 vəsaire ardıcıl şəkildə ta ki 1-ə qədər ola bilər. İndi ə, bizə deyir ki, A-nın ən böyük natural qiymətinin bu ə, aşağıda yazdığımız 5370, 5369, 5368 və s. bu ədədlər çərçivəsində ən böyüyü 5370-dir. Deməli biz 5370-in rəqəmləri cəmini tapmalıyıq. Onda ə, 5 + 3 + 7 + 0 hesablayacağıq. 8 7 15 verəcək. Deməli, cavabımız olur 15.